satış merkezi. Fab Mega, ipek görünüşlü lüks iç cephe boyaları. Faydasını alanlar bilir. Mirinda verərdiniz də. Həmişəki kimi. Portakallı. Belə deyəcəyini bilirdim. Təzəsini seç. Qarpızlıdır. Hər şeyi eşitdim. Onda qulaq asma. Yeni Mirindanı da. İndi təravətli qarpız adında. Mən sevgi üçün hər şeyə hazıram. Ah, onun üçün hər şeyə hazıram. Bircə buna yox. Buna da, buna da. Dayan, yox, yox. Bilə danışmamışdıq. M&M's. Samsung smartfonları indi daha sərfəli şərtlərlə. İlkin ödəniş etmədən Samsung Galaxy J2 Prime smartfonunu ayda 29 manata, Samsung Galaxy J5 smartfonunu isə ayda 43 manat ödəməklə Soliton mağazalarından əldə edə bilərsiniz. Telefon 180 Soliton mağazaları. Əzizlərinizlə sevgilinizi paylaşanda ağız boşluğunun tam sağlamlığına əmin olmaq vacibdir. Yeni Colgate Total Pro Visible Action'ın xüsusi rəng dəyişmə texnologiyası var və siz onun necə təmizlədiyini görürsünüz. Sağlam ağız boşluğu sağlam həyatın açarıdır. Yeni Colgate Total Pro Visible Action. İçindəki səni sərbəst burax. Magnum Double şokoladla 2 qat cürətli ol. Coca-Cola Zero. Şəkərsiz, möhtəşəm Coca-Cola dadı. Bugün Bernal Açın'la İsmail'de əsr kənd oyunda Feyrinin gücünü yoxlayacaq. Salam gələk. Hoş gəlmiş. Buyurun. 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 Nə qədər adam çayımız toyuq. Nə yaxın. Ay, gör nə qədər qap yuğulmalıdır. 3000-dən çox olur. Sizcə bu qapların hamısını bir qutu Feyri ilə yumaq mümkündür mü? Bir qutu? Yox, hep əsiləmə. Gelin, yox, yoxlayaq. Köpüyə bax, qurtarmaq bilmir. Yağı da necə aparır? Bir qutu feyri bir toyun qaplarını asanlıqla yudur. Hələ bir toya da bəs eləyər, çoxu qalıb hələ. Feyri o qədər sərfəlidir ki, bitmir ki, bitmir. PNG keyfiyyət sərfəlidir. Mən sınadım. Azərbaycan sınayır, sən də sına. Mən sevgi üçün hər şeyə hazıram. Ah, onun üçün hər şeyə hazıram. Bircə buna yox, buna da, buna da. M&M's. Bakıda İsrail Səhiyyəsi günləri. Horev Tibb Mərkəzinin ən yaxşı həkimləri Azərbaycan sakinlərini qəbulə dəvət edir. Səhətinizdəki problemlərdən həmişəlik yaxa qurtarmaq və ömrünüzü uzatmaq üçün bu unikal imkanı qaçırmayın. Azərbaycan gözəl, qeyri-adi və dost ölkədir. Bu ölkəyə gəlmək bizim üçün bayramdır. Biz azərbaycanlıların qəm-kədər bilmədən 100 yaşa qədər sağlam yaşaması üçün öz töhfəmizi veririk. Xəstəliklərin ən dəqiq diaqnostikası və hər pasiyent üçün fərdi müalicə proqramı. Sizi çoxdan narahat edən problemləri sərhədsiz Horev beynəlxalq layihəsi çərçivəsində müalicə etmək olar. MDB və yaxın şərq ölkələrindən yüzlərlə insan uzun və xoşbəxt həyat üçün artıq ikinci şans əldə ediblər. Doktor Baraka bizə şərait yaratdığı üçün təşəkkür edirik. O bizə, bizim xəstələrə, Azərbaycana kömək edir. Yalnız iyulun 14-ü, 15 və 16-sı Horev Tibb Mərkəzinin terapevt, nevropatolog, ortoped, gastroenteroloq və oftalmoloqı sizi gözləyir. Elə indi zəng edin və yazılın. Horev Tibb Mərkəzi. It's a new dawn, it's a new day. Yeni Palmolive yağların cazibəsi ilə dərinizə parlaqlıq bəxş edin. Yeni Palmolive yağların cazibəsi. Yalnız Trixin bütün sol çubuqlarının yaxşıca xırçıldadığına əmin olduqdan sonra onların üzərinə karamel və şokolad süzür. Biz qonşu fabrikdə olmuşuq. Orada da Trixin sağ çubuğu elə bu cür hazırlanır. Burada isə karamel müntəzəm qarışdırılır ki... Elə Trixin sağ çubuğunda da belədir. Trix, hər ikisinin dadına bax və kimin tərəfində olduğunu seç. Biz hansı zəmanədə yaşayırıq? İndi kim əliylə paltar yuyur? Bu da bu.
Bu da anasına belə hədiyə eləyir də. İndizit, biz işləyirik, siz dincəlirsiniz. Təraşı nə ilə istəyirsən et. Əsas odur ki, dəri qıcıqlanmasın. Həssas dəri üçün təraş geli, Nivemindən. Zövqlü istirahət, yüksək xidmət və maksimum konfort axtarışında olanlar yolunuzu mütləq Spring Hotel-dən salmalısınız. Novxanıda, dənizin kənarında yerləşən bu məkan gözəl panoraması ilə ruhunuz oxşayacaq. Spring Hotel, ləziz təamlarından doymayacaq restoranı, barı, saunası, hovuzu, türk hamamı, möhtəşəm akvaparkı, uşaq əyləncə mərkəzi ilə sizə yüksək xidmət və unudulmaz istirahət vəd edir. Bundan əlavə, 700 nəfərlik toy zalı ilə siz ən əziz gününüzü yaddaşlara yaza bilərsiniz. Spring Hotel, özünə hər şeyin ən yaxşısına layiq bilənlər üçün. Yalnız Trixin bütün sol çubuqlarının yaxşıca xırçıldadığına əmin olduqdan sonra onların üzərinə karamel və şokolad süzür. Biz qonşu fabrikdə olmuşuq, orada da Trixin sağ çubuğu elə bu cür hazırlanır. Burada isə karamel müntəzəm qarışdırılır ki... Elə Trixin sağ çubuğunda da belədir. Twix, hər ikisinin dadına bax və kimin tərəfində olduğunu seç. Bu hansı listi? Heç dadmamışam. Olar? Enrique? Birini götürə bilərəm. Bəstədim birini. Lays, qarşısında durmaq olmaz. Hətta yüngülvari yemək belə diareya səbəb ola bilər. Bağırsaqlarınız qəza rejimində işləyir. İmodium qəbul edin. Bu bağırsaqları tez sakitləşdirərək normaya salır və siz həmişəki ritmdə yaşayırsınız. İmodium, diareya qarşı cəld və ehtiyatla mübarizə aparır. Fab Mega Lak, parlaq parket lakları. Faydasını alanlar bilər. İstirahət məkanı seçərkən bu məqama mütləq diqqət edin. Çimərlik geyimlərinizi öz əlinizlə yeniləyin. Dəniz mövsümünün dadını çıxarın. Xanımları 10 yaş gəncləşdirəcək kosmetoloq məsləhəti. Bu mükafatlı dadlı kampaniyamızın qalibləri. Sabah saat 12-də qadına görə də. Verilişin baş sponsoru gəlinim Wedding Boutique.